Hüseynin qətli ilə vurğu ilə deyirəm, möminlərin qəlbində bir atəş yanar ki, heç zaman sönməz. Yəni bir zaman Allahın hüccətini, Allahın dostunu, bəşəriyyətin imamını, insanlığın imamını atdan yerə salıb təhqir elədilər. Öldürdülər, at ayağının altında tapdaladılar, istədilər gedizdirsinlər cəmaata. Ümmətin içindən bir dəstə çıxdı, dedi ki, biz heç zaman bununla barışmayacağıq. Bu olmaz, bu bağışlanmaz cinayət. Nəhayət ki, qalxmışıq o düyünü açmağa, bəşəriyyət onu açmağa başladı. Ne üçün? Bir gün Zəvvarı bir dənə xanım Zeynəb idisə, İmam Səccad idisə, bugün milyonlardır. Milyonlardırsa, artıq deməli nəsə dəyişiklik baş verir. İsti çöldə əzizi Zəhra, boyandı ləb teşnə qanə valla. Susuz dilimdə, dodaqlarımda, Hüseynə qurban, Hüseynə qurban. Atam anam da, uşaqlarım da, Hüseynə qurban, Hüseynə qurban.